Gözü qaz yoxdur. Əba xanır o olubdur. Bu dükkanlarda satılan peşlərdən. Hə, üstdə də baba qanunu ki, peşlərdədir. Çıxartmayacaq. Hə, onu da gəlib orada işçiləndə alov tutubun. Bu da təyyarşan kişidir. Yəni orada qoyuşursa oğlan varsa, ağa sənə. O gəlib yeməyin pişirirdi, gətirib verirdi. Bax, o özü yedir, orada düşüb normal gedib gəlirdi. Öbürdən onun gücü qışqırışmı hay-huy. O da gəldi, amcama, onun qoşdaşıbdik. Suzat tökür, kişinin keçirdik, bax belə. Tək yaşayırdı bu? Hə, tək yaşayırdı. O qonşumuz, o kişi, ağa Səlim var burada. Hı-hı. O gəlirdi, yeməyini pişirirdi, çörək alırdı, ondan belə gətirib verirdi. Onunla ikisi söhbətləri tuturdu. Daha o da orta yaşlıdır, elə bu da. O beləcənə hadisə belə oldu. Nə vaxt olur hadisə bir? Bir, iki saat bundan öncə olur. Vəziyyət nətər idi? Vəziyyət nətər idi? Belə tükdük şeyə. Çox yanmışdı bu afşın. Növbe xeylaq yanıb. Elə yanığın tükürlü şeyə skoruya zəng elədik. Pajarını zad gəldi. Daha pajarını ehtiyac olmadı. Keçmişdi daha. Qoyduq, aldırdıq. Qoyduq skoruya. Skor apardı balinsa. Şimdi bir dəqiqə balinsa. Heç kəsində yox, heç kəs yoxdur onun. O yox, burada yoxdur. Uşaqlar zaten sursiyyətdədir. Nə bilim, bak belə. Bir dənə onun... Siz qonşusunuz? Hə, də qatdım qonşu. Mən də aşağıdaydım, elə gəlirdim, gördüm, qışqırışma qorxdu, səs küy, səs küy gəldim ki, kişi yanır. Bu belə.